Evdə sistem qoşdurmaq düzgün deyil. Dünyada belə bir qayda var ki, inyeksiya formasında antibiotik yazacaqsınızsa, xəstə stasionar şəraitdə müalicə almalıdır. Bu sözləri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində qonaq olarkən uroloq-androloq doktor Mir Hikmət Qiyasov deyib. Bizdə inyeksiya formasında evlərdə vurulur, amma bir Avropada və ya Amerikada gedib də inyeksiya formasında hər hansı bir ya infuziya formasında olsun, ya sistem şəklində olsun. Ümumiyyətlə, evdə sistem qoşdurmaq belə bir anlayış yoxdur dünyanın heç bir yerində. Əgər bir xəstəyə inyeksiya formasında və ya infuziya formasında nəsə verəcəksənsə, bu mütləq stasionar müalicə olmalıdır. Həmçinin həkim evdə antibiotik vurmağın fəsadlarından da bəhs edib. Stasionar şəraitdə vaxtlı-vaxtında icra olunmalıdır. Evdə bunu vaxtlı-vaxtında edə biləcəksənmi? Şəraitin evdə, deyək ki, bir tibb müəssisəsində inyeksiyanı eləyən insanın bu baxımdan bir təcrübəsi və təlimlərdə qoşulub bir diplomu var, bir müəyyən elmi savadı var. Amma ev şəraitində adətən bunu edən insanların bir çoxu evdə kimdənsə görüb eləyən insanlardır ki, bunun təcrübəsi yetərlidirmi? Yəni, bir deyək ki, əzələ iynəsi vurulandan sonra həmin iynənin yerinin absesləşdiyi az olmur. Ümumi cərrahlar bu işlə məşğuldurlar, düzdür. Yəni, infeksiyalaşa bilər və ya damara, belə deyim, hər hansı bir dərman maddəsini vurarkən düzgün düşməyə bilər, belə deyim, damarı zədələyə bilər və s. və ilaxır. Yəni, bu evdə vurulan şeyin nə qədər effekt, bir də şey var əlbəttə ki, dərman vurduqsa buna bir orqanizmin reaksiya verə bilər, hansı ki, bu stasionar şəraitdə olarsa, xəstəxana ümumiyyətlə şəraitində olarsa, bu həkim briqadası var, bir müdaxilə ola bilər, anafilaktik şok da verə bilər, hansı ki, xəstə reanimasiyada düşə bilər buna görə. Ev şəraitində nə edə bilərsiniz? Deyək ki, vurduz hər hansı bir reaksiya və s. və ilaxır baş verdi. Sizin təcili yardımın gələcəyi qədər vaxtda və ya sizin xəstəxanaya çatdıra biləcəyiniz qədər vaxtda bəzən gec ola bilər. Eyni zamanda uroloq müxtəlif xəstəliklərin müalicəsində eyni adlı tablet və inyeksiyaların fərqindən də danışıb. Nə vaxt inyeksiya, nə vaxt tabletka məsələsinə qalarsa, tablet formasında daha stabil xəstələrdə, əgər bir problem yoxdursa, bəzi dərmanların düzdür, biomənimsənilməsi yetəri qədər yüksəkdir. Yəni, onun infuziya və ya tablet forması ilə olması arasında ciddi bir fərq yoxdur. Amma əlbəttə ki, inyeksiya formasında olanların biomənimsənilməsi daha yüksəkdir. Effektivliyi daha çoxdur. Çünki oral qəbul elədiyimiz, deyək ki, bir kəskin piyolnefritlə və ya prostatitlə bir xəstə gəlib, siz ona oral dərman verdiniz, o mədə bağırsaq sistemindən həzm olunacaq, qaraciyərdə bir işləmə məruz qalacaq, ondan sonra bədənə yayılacaq, amma inyeksiya forması belədir ki, birbaşa bədəndədir artıq. Əgər bir insanın problemi varsa, yəni əməliyyat keçiribsə, artıq ümumi cərrah buna müəyyən müddət qidalanmasında qadağalar qoyub. Bu hal isə yalnız inyeksiya formasında istifadə edilir, deyə Mir Hikmət Qiyasov bildirib.